Gördüğünüz bu fotoğraflar kongre İranian Federal'ın geçirdiği bir konferansta Swiss'te çekilmiştir. 2017 yılın Mart ayının 8'inde. 5 ay bundan üstünden geçmesine rağmen Ahmet Obalı bugüne kadar bu toplantıda neler danıştılar, neler dediler, bunların hakkında bir açıklama vermeyipti. Ancak fotoğrafta gördüğünüz gibi Kürdistan Demokrat Partiyasının Sədri Hicri, Ahmet Obalı, Şirin İbadi, Maşallah Rəzmi, Nasir Bələdiyi ve iki başka Kürt təşkilatı ve Kerim Əbdiyana mənsub təşkilatın ki özlərinə də Əhvaz Ərəbi də deyil, Xuzistanlı adlandırırlar, onların iştirakına, yəni tamamilə bir İranlı atmosferin, İrançı atmosferin cəmin içində demək, görünməkdədir və bu burada təbii ki Əhməd Obalının özünü cistətməyə çabası daha da şübhələri artırmaqdadır. Məharətlə elə bir yer seçib özünə ki gözə çapmasın, görünməsin, gizli qalsın, amma hər halda bir fotoya yaxalanıbdır. Bundan qaça bilməz. Və burada bunu açıqlamamasının səbəbi də bu sualını yaradır ki, demək, elə bir iyrənc anlaşmaya gediblər ki, bunun hətta açıqlanmasından qorxudadılar. Və niyə bu müddətin içində Azərbaycan təşkilatlarına hey təhdid yağır, hey təxrib başlayıbdır və fərqi şeylər yaratmaqla bu hadisə ötbastır edilibdir. Geçən söhbətimdə demişdim ki, Azərbaycan təşkilatlarına saldırmaq əsasında pərdi arxası İrançılıq siyasətini piyada eləmək üçün İran mərkəzində təşkilatların bir araya gətirərək alternativ yaradıb İranda reforma getmək projesini gerçəkləşdirmək üçündür. Və bu da onların bir parçasıdır. Hamısı deyil, bu onun bir parçası, bir qismindən, bir anlaşmasından görüşmələrdir. Fotolardır ki başqalarının demək çünki bunun yanında Mücahidin xalqla Əhməd Obalı görüşübdür. Demək Nayakla yəni National Iranian American Council ya Şurayı Milli İranian Amerika ilə görüşübdür. Onlarla anlaşıbdır. Səltənət tələblərlə görüşübdür. Hizb-i Tudənin əski demək mərkəziyyətçiləri ilə görüşübdür. Demək, yəni bu projeni gerçəkləşmək üçün dərədən qabıqdan çıxmaqda və görüşlər aparmaqdadır. İndi gəlib xalqa aldatmalıdır ki, mücahidini xalqla nə yanlaşdınız? Hicri ilə, Demokrat Partisi ilə, Komelərlə nə yanlaşdınız? Azərbaycanın hangi qismətlərini kütlərə vəd elədiniz? Niyə bunları xalqa açıqlaya bilmirsiniz? Niyə gəlib bunları danışa bilmirsiniz? Amma gedib Azərbaycan təşkilatlarının içində çəti axtarmaqla Azərbaycan bəhanə düzəldib, Azərbaycan təşkilatlarının vurmağa, əzməğə məşğulsunuz. Bu, Azərbaycan Milli Hərəkatına ən böyük zərbədir, həm də arxadan xəncər saplamaqdır. Azərbaycan Milli Hərəkatına ən böyük xəyanətdir. Azərbaycan Milli Hərəkatı istiqlalçıdır, dövlətçidir, Azərbaycan dövlətini təşkil eləmək üçün mübarizə edir və bunun nə mücahidini xalqla, nə nayaqla, nə səltənət tələblərlə, nə başqa İrançı təşkilatlarla, nə küt terrorçuları ilə ki Azərbaycan topraqlarına göz tikməkdədirlər, heç bir əlaqəsi ola bilməz. Və əgər olursa da, hər hansı bir müzakirəsi olursa da, bir görüşü olursa da, şəffaf, açıq meydanda olmalıdır. Siz gedib kütlərlə, Şirin İbadi ilə islahat tələblərə nə mesaj verdiyinizi, nələr verib, nələr aldığınızı bu xalqa gəlin açıqlayın. Gedib təşkilatların içində mafiya, bilməm, çətəfələn dalsıca, ohamat dalsıca yazmayın. Özünüzün elədiyiniz bu xiyanətləri açıqlayın xalqa ki, nəyin içindəsiniz? Qoyun millət, demişdim ki, sən söhbətimdə də demişdim ki, ər gec bu millət sizin əlinizi görəcəkdir, əliniz açılacaqdır bu millətə. Siz həmişəlik xalqa aldada bilməzsiniz ki. Bu hadisələrdən sonra Günəş TV-də bir şey elan elədilər. Dedilər ki, bundan sonra proqramlarımızda dəyişiklik olacaqdır və bütün millətlərin nümayəndələri, o cümlədən ərəblər, bəluçlar, kütlər və hətta faslar televiziyona dəvət olunacaq, televiziyonda verilişlər aparılacaqdır. Və bugün şahidi, bəli, faslar bollu formada, həm də Hizb-i Tudənin əski kadrı, Şurayı Mərkəzinin kadrları, nayaka bağlı olan insanlar, səltənət tələblərdən İrançı faslar orada danışmaqdadırlar. Amma bir dənə istiqlalçı Azərbaycançı
Cüneyt Sevi'de danışmaya icazesi yoktu. Ne İstiklal Partisi, ne Direniş, ne Kurtuluş Partisi, hiçbirinin bu televizyonda programı yoktu. Danışmaya da hakkı yoktu. Çünkü mesela Diyarçası'nın Kürt teşkilatlarının karşısında o Kürt'ün gözünü çıkarsın orada. Çünkü o bilir ki biz gelsek oraya Kürt danışabilmez Kürt'ü. Koymarık nefes çeksin, koymarık ağzını açsın ve gözünü çıkartar Azerbaycan toprağından göz tehdidi için. Ona göre de təşkilatları vurup uzaklaştırıp, milletçiler vurup uzaklaştırıp, korku cevherini susturup ve Kürt'ü getirip, Farslığa getirip orada danıştırıp ve zemini yaradıbdır ki Kürtler de getirsin. Görürsünüz bu son zamanlarda dedi ki bizim Kürtlerle bir sorunumuz yoktu, problemimiz yoktu. Kürtler bizim toprağımıza göz çıkıbdır, Kürt partileri, təşkilatları. Bunlara niye şeydi? Çünkü o Kürdistan Demokrat Partiyasının komelerini o televizyona getirecek. Emir budur. Bunu ağa belə deyibdi. Getirecek ve ona göre de bizleri İstiklal Partiyasını, direnişi ve başkasının şahsiyetleri vurup təxrib eləməklə qorxu cəv yaradır ki, kimsə etiraz eləyə bilməsin. Biz şəhid vermişik. Mən qardaş vermişim, qardaşımı. Demek İnqilabiyonu Demokrat Azərbaycanın əşəd üzvü olan qardaşımı bu rejim cülləliyibdir. İran işgal, Fars işgal rejimi cülləliyibdir. Və qardaş kimin silahdaşlarımı Sulduzda, Urmuda, Təbrizdə, Əyləmlərdə, Xiyavanda haray-haray mən Türkçəm deyiliyində cülləliyib, şəhid eləyibdir. Bu şəhidlərin qanını heç kimsəyə yedirtməyəcək. Heç kimsə bu şəhidlərin qanından müamilə eləyə bilməz. Bunlara fürsət verməyəcək. Bizim şəhidlərimizin qanından su istifadə eləmək istəyən şəxslər, insanlar, fürsət tələblər, xainlər mütləq bunlardan hesaba sorulacaq. Onlardan hesab sorulacaqdır. O elə də buraxılmayacaqdır. Şəhidlərimizin qanına demək saygısızlık eləyənlər o gedib pastarı şəhid deyə televizyondan dəfələrlə pastarı şəhid deyən ünsürlər təbiidir ki hesabat verəcəklər. Biz şəhidlərimizin qanına demək saygı durub onun arxasında onların əhdafı, onların istəyi ki istiqlaldır, Azərbaycanın bağımsızlığıdır. Bu davada bütün gücümüzlə savaşıb və Azərbaycanı bağımsızlığa çatdıracaq. Bu səbəbdən biz indi istəyimiz budur. Əhməd Obalı gəlsin, bu xəyanətlərini açıqlasın. Burada neyini? Kürtlərlə nə anlaşıb? Şirin İbadi ilə nə söhbəti var idi? Və bunları niyə gizlədibdi? 5 ay, 10 gündür geçib məsələyə görə niyə gizlədibdi? Əgər bir xətası yox idi, çox rahatçasına çıxardı, deyirdi ki, getdik, görüşdük, belə oldu, bu söhbətləri də elərdik, gətib qoyardı, onları da qoyardı, televizyondan yayardı. Amma bunu da açıqlaya bilmir, çünki çox iyrənc anlaşmalara gediblər. Çox təslim halətində yürüməkdədirlər. Və bununla da demək, bunu gerçəkləşdirmək üçün də yəni İran mehvərli hərəkətin arxasına Azərbaycanı çəkmək üçün də Azərbaycan təşkilatlarını vurmaqdadırlar. İndi bir sözümüz də Əhmədin əmri ilə ortalığa düşüb imza toplayanlara bəyanat verən gənclərədir. Ki, əcəba bu oyunlardan xəbəriniz var mıydı sizin? Mütləqa yoxdur. Çünki sizə deyilməyibdir. Sizi bu imzalara vadar eləyənlərin var mıydı? Bunu onlara sorun. Vardırsa bu oyunların harasında yerləşirlər. Bunları sorun. Ki, mücahidini xalqla, Hizb-i Demokrati Kürdistanla, Şirin İbadi ilə, Nayaqla bu görüşmələr nə üçündür, nə anlamdaşır, niyədir? Və niyə gizli saxlanıbdır? Bu sorular sormanızı arz edir. Biz o gənclərimizə, o cavanlarımıza, onlar günahsızdırlar. Onlar bilgisizliyindən istifadə edib onları təhrik ediblər. Ancaq bunlar bu soruları sormalıdırlar.